hələ orta məktəbdən oyanmışdı həvəsin. Oxuyub olacaqdım rus dili müəlliməsi. Bir zamanlar qəlbimdə bu sevgi ilə yaşadım. Yaşatdığım sevgiyə həyatımı adadım. Reallığa çevirdim qəlbimdəki bu səsi. Ali təhsil alaraq oldum rus dili müəlliməsi. Ali məktəbə girdim, təhsilimi bitirdim. 35 il öncədən söhbət edim sizlərə. Təyinatımı aldım ucqar bir dağ kəndinə, Yardımlı rayonunun Bozayranlı kəndinə. Sanki bu kənd yazılıb doğulandan ömrümə. Hələ tələbə vaxtı bir oğlanla tanışdım, elə həmin oğlanla illərimi yaşadım. Ailə həyatı qurduq, gah yıxıldıq, gah durduq, lakin kiçik ailəmiz oldu zamanla yumru. Yoldaşımın özü də elə bu kənddən idi. Buna görə bu yerlər lap ürəyimcə idi. Yaşadığım ailəyə verdim sevgi məhəbbət. Dərs dediyim məktəbdə qazandım böyük hörmət. Biləcə təyinatla 3 ili başa vurdum. Bu illərdə həmçinin dəyərli qadın oldum. Elvinlə Pərvinimə istəkli ana oldum. Artıq vaxta çatmışdı. Bakımıza qayıdıb orada yaşamalıydıq. Evdən razı olmurdu bir kəs getməyimizə. Ana dedi, bir şərtlə razı olaram buna. Mən oğlumu verim sənə, sən Elvini ver mənə. Bu ailəvi qərara çox hörmətlə yanaşdıq. Bir sözlə razılaşdıq. Sağ ollaşıb ayrıldıq. Bir övlad, ata, ana. Yola düşdük Bakıya. Ailəvi yataqxana olmuşdu bizə yuva. Böyük səylə, həvəslə işləməyə başladıq. Yoldaşım öz işində, mən bağçada müəllimə. Keçdi bir neçə həftə. Elə həmin günlərdə öz-özümə deyərdim. Görən Elvin neyləyir? Gözlərimin önündən getmir balam bir can. Darıxır mı bizim üçün? Görən balam necədir? Gecələri yuxuma hərdən gələrdi balam. Yenə bir gün yuxumda gördüm getmişəm kəndə. Bulaqdan su doldurub gətirirdim səhəngdə. Maraqlı yuxu idi. Aydınlığı su idi. Yenə keçdi bir həftə. Axşam çağı qapımız elə döyüldü bərkdən. Az qalmışdı ürəyim qopub düşsün yerindən. Gələn yeznəm tağı idi. Böyük təlaş içində dedi anan xəstədir. Sizi görmək istəyir. Sonra dedi, tələsin, gecəyə çataq ancaq. Biz kəndə çatana dək canını tapşıracaq. Yol tədarükü gördüm, ehtiyat pul götürdüm. Təkcə meyvə qabından bir mandarin götürdüm. Birgə taksiyə mindik, tələsi yola düşdük. Gecə yarısı çatdıq yaşadığımız kəndə. Evə çatanda yeznəm mənə dedi ki, Ayda, qorxutmaq istəmədim, ona görə demədim. Elvin yaman xəstədir. Bil, körpən can üstədir. Başqa xəstəlik bilib, səhv müalicə ediblər. Çarə tapa bilməyib, tez evə göndəriblər. Can yağımdan ağladım. Özümü çox danladım. Axı, niyə balamı özümlə aparmadım? Biz çatanda həyətə səs düşmüşdü kəndə. Qonşular dəstə-dəstə evə gəlib gedərdi. Elə bil yas eviydi. Məni görcək qaynanam, boynumu qucaqladı. Balamız ölür deyib, hönkür-hönkür ağladı. Hər kəsin nəzərləri ikilmişdi yüzümə. Görəsən, neyləyəcək? Nənəyə nə deyəcək? Sakitləşdim birazca. Təmkinli danışaraq, dedim, ağlama nənə, yaradan özü verib, yəqin qismət beləymiş, belə məsləhət görüb, səbrimizi sınayır. Heç nə olmaz balama,
Qurani Kərimdə də belə gözəl ayə var. Hamı Allahdan gəlib, ona da qayıdacaq. Bəqərə surəsi 156. Sonra soruşdum ondan. Ana, özün yaxşısan, dedilər sən xəstəsən, şükür ayaq üstəsən. Yaxınlaşdım uşağa, mən nə görsəm yaxşıdır. Vay ilahi, nə dəhşət, o gözəl övladımdan yoxdur əsər əlamət. Əyilib öptüm onu, heç hiss etmədi bunu. Soruşdum, mənim balam, niyə xəstələnmisən? Söylə haran ağrıyır. Uşaqdan səs də çıxmır. Düşündüm ki, çantamda bir dənə mandarin var. Bəlkə bir dilim yeyər, ağzına da dad gələr. Bir mandarin dilimin sıxdım dodaqlarına. Dedim, bəlkə anladı. Gözlərini tez açdı. Evdəki insanların çoxu mənə danladı. Görmürsən heç nə yemir, yazıq uşaq can verir. Necə? Uşaq can verir? Hamı bunu gözləyir. Özümdə güc toplayıb, təmkinli bir şəkildə danışmağa başladım. Dedim, nə olar olar, hər işdə bir xeyir var. Aparacam balamı Bakıya özümüzlə. Dedilər, apararsan, sonra peşman olarsan. Kimsə tənə ilə dedi, susun, qoyun aparsın, heç dərəni keçməmiş qayıdacaqlar geri. Bu deyilən sözləri elə bil eşitmirdim. Heç əhəmiyyət vermədim. İki yaxın qohumla, bir də öz yoldaşımla uşağı da götürüb yola çıxdıq bu halda. Övladım sanki ölür. O balaca ürəyi sakit-sakit döyünür. Yeznəm dedi ki, yolda bir seyid var yaxında. Uşağa bir əl çəksin. Biraz özünə gəlsin. Onunla razılaşdıq, seyiddən dua aldıq. Oturmuşdum maşında. Yol getdiyimiz anda sanki bir mələk durub dayanmışdı qarşımda. Əlin mənə uzadıb, südünü ver uşağa, biraz tələs deyirdi. Hətta neçə gün imiş balamın boğazından bircə damcı su belə dedilər keçmirmiş. Nə danışır, nə dinir. Sadəcə göz qapağın eləcə açıb yumur. Kiçik oğlum da sanki hiss edib olanları südümü istəmirdi. Elvinə ver deyirdi. Durğun baxışlarıydı. Özüm də heç bilmədim bunu necə elədim. Bir balaca süd sağıb Elvinimə içirtdim. Gözlərini açmırdı, danışmırdı, dinmirdi. Ancaq verdiyim südü ac gözlüklə yeyirdi. Gəlib Bakıya çatdıq. Biraz da rahatlaşdıq. Gördüm uşağın halı get-gedə çox dəyişilir. Gözlərimin önündə balam əlimdən gedir. Biz təcili yardımı yığıb kömək istədik. Balam ölür əlimdə, nə olar, tez gəlin, dedi. Özüm-özümü danladım, hələ indi anladım. İlahi, mən nə elədim? Kətdən niyə gətirdim? Təcili yardım gəldi, yalvardım həkimlərə. Yardım edin balama, görün gəlib nə hala. Bari bir söz söyləyin. Həkim uşağa baxdı, söylədi, nə eləmisən? Öldürüb gətirmisən? Vəziyyəti çox ağırdı. Palatada yeri yoxdur, kaldırda gözləyin. Yoldaşıma söylədim, indi bəs biz nə edək? Bəlkə Səyyad nənədən biraz kömək istəyək. Ərimi yola saldım, özüm ordaca qaldım. Az sonra o qayıtdı, əlində nəsə vardı. Dedi, bu yağı sürtsün uşağın bədəninə, gələcəkdir özünə. O uşağı götürün, başqa həkimə gedin. Boş bir çay payı tapdım, uşağımı uzatdım. Göndərdiyi o yağı necə demişdi etdim, bədəninə yeritdim. Gördüm uşağım biraz, yesin özünə gəlir. Əl ayağın tərpədir. Yemək paylayan qızdan biraz sıyıq götürdüm. Az-az oğluma verdim. Sevincək yoldaşıma Elvin sıyığı yedi. Yesən ayılır, dedim. Möcüzə olacaqdı. Allahımın izni ilə oğlum sağalacaqdı. Buradakı həkimlərə ümid qalmadı məndə.
buradan göndəriş aldım, başqa yerə apardım. 25 noyabrda payızın soyuğunda balam heysiz canıyla qalmışdı qollarımda. Harayıma gəldilər anam, bacım, qardaşım, yanımda qalırdılar baldızımla yoldaşım. Yoxladılar həkimlər, bu qərara gəldilər. Başımdan su çəkdilər, iynə dərman etdilər. Elvin açmır gözlərin. Yanımda 9 yaşlı bir qız xəstə yatırdı. Anası da o qızın yanındaca qalırdı. Oğlumun xəstəliyi məni yaman sıxırdı. Nə bir yemək yeyirdim, nə də sakit yatırdım. Söndürmürdüm işığı. Qonşu xanım dillənir, elə hey giləylənir. Aidə, sənin əlindən başqa yerə köçəcəm. Ayın son günləridir, hələ də bir yerdə idi. Həkim gəlib yoxladı, qonşu xanıma baxıb, sənin qızın yaxşıdır, bir-iki gündən sonra evə gedərsən, dedi. Mənə isə qayıdıb sadəcə bunu dedi. Mən işə gəlməyəcəm, 31 dekamırda evdə bayram edəcəm. Bugün sabah evladın ola bilsin öləcək. Dedim, ay həkim xanım, Elvinim ölməyəcək, Allahın köməyi ilə o üzünə gələcək. Yeganənin anası qol götürüb oynadı. Sabah evə gedəcəm, evdə bayram edəcəm. Həmin gündən Nailə palatasını dəyişdi, başqa otağa köçdü. Sabah həmin otaqdan qışqırıq səsi gəldi. Yeganə, yeganə deyirdi. Qışqıran Nailə idi. Tez qaçdım palataya, bayılmışdı qızcığaz. Yuxladılar həkimlər, bu qərara gəldilər. Qızın ağır xəstədir, əlacı xaricdədir. Sonra dözə bilmədi ürəyi bu sancıya, qalib gələ bilmədi qismət alın yazıya. Yeganənin ölümü dərs oldu anasına. Bizdə el deyimi var. Görsən çox qarışıqdır, ağı qaradan ayır. Sən saydığını say, gör bir fələk nə sayır. Həkim gəlmirdi daha, evdə bayram edirdi. Dedim ki, mən özüm də türkə çarə eləyim. Biraz yarpız qaynadıb, başını boğa verdim. Sadəcə bir dəfə ilə açıldı nəfəs yolu. Asqırmağa başladı. Yumurta sarısından bir yaxmada elədim. Yaxdım ciyərlərini. Bu çarəni mən hər gün edirdim can parçama. Türkə çarəni isə mən hələ az yaşlarımda eşitmişdim anamdan. Bir kişinin başında xəstəliyi olub nəsə, yarpızı qaynadırlar, başını buğa verirlər. Yumurta yaxmasın da ciyərinə yaxırlar. Düşündüm, balama da faydası dəyəcəkdir. Həkim evdə qalmışkən balama dəstək olun. Dedim, bəlkə bu üsul sağaldar gül balamı. Elvinim düz 8 ay qaldı xəstəxanada. Mən də onun yanında. Ara sıra gedərdim, evə dəyib gələrdim. Bir gün bir söz eşitdim. Qonşularımdan biri danışıbdır arxamca. Deyib, Allah bilir gedir hara, oğlunu edib bəhanə. Mən də səbr edib dedim, Allah bilir yolumu, xeyir etsin sonumu. Sənin düşüncən isə tapışırıram Allaha. Heç 3 gün keçməmişdi, qonşudan səs gəlmişdi. O səs üsyan səsi idi, o səs nalə səsi idi, o səs dərtli ananın fəryadı qüssəsi idi. Qonşumun uşağının sudurğası tutmuşdu. Bu hansı qonşum idi? Məni günahlandıran, arxamca atıb tutan, yalan yanlış danışan, ləkə yaxmaq istəyən, Allahsız bir qonşumdu. Özü də bir anaydı, mənim kimi qadındı. O qonşu Allahımın gəlmişdi lənətinə. Şükür, oğlu ölmədi, böyük bir dərd görmədi. Amma bunu bildi ki, ayda nələr çəkirdi, bu can necə yanırdı. Başa düşmüşdü yəqin. Həkimi ümidini üzmüşdü gülbalamla. Hey deyirdə öləcək, ümidlənmə başına. Amma günlər ötdükcə görürdü yaxşılaşır. Dedi, sən nə eləmişsən, necə dua etmişsən? Dedi, balan yaxşıdır. Lakin sənin sayəndə südünü halal etdin, verdin körpə balana. Öncə böyük Allahın, sonra sənin qayğının, diqqətinin, sevginin, əzminin sayəsində. Burdan sağ çıxır balan. Artıq Elvin sakitcə danışmağa başlayıb. İlk sözü nənə oldu.
gözlerim yaşla doldu. Nenesi Elvinimə bir qoç qurban demişdi. Şükür olsun Allaha, qurbanı qəbul oldu. Artıq mayın 8-i balam ayağa durdu. Allaha məhəbbətim, səbrimlə ibadətim, təmkinim, cəsarətim, övladıma diqqətim Allaha xoş gəlmişdi. Sevimli övladıma yeni həyat vermişdi. İllər keçdi söhbətdən. Sizə deyim bir kəsdən. O kəs ki Sayad nənə. Balam xəstə yatarkən yol göstərdi bizlərə. Bir gün Sayad nənənin qonağı olacaqdıq. Eşitdik ki dünyasını dəyişibdir o çoxdan. Birkili xanım idi. Türkə çare edirdi. Əl çəkərdi canlara, Allah şəfa verərdi. Nənəyə rəhmət diləyək, hekayəni bitirək.